Salam, hər vaxtınız xeyirli olsun. Masazırda dayanacağıq yaxın, Şok Marketə yaxın belə bir üst görünüşü olan iki mərtəbəli, dörd otaqlı həyət evi satışdadır. Ev tam təmirli vəziyyətdədir. Təmir işləri yeni başa çatıbdır. Bax, bax göründüyü kimi evin bu üst görünüşüdür. Ev 1.5 sot torpaq sahəsində tikilibdir. Görünür ki, bu evin bax belə üst görünüşü, evin üzünə də geniş, elni bax belə bir pəncərləri qoyulubdur. Geniş eyvanı və belə bir mətlaxda düzülübdir evin üstünə. Tam təmirli vəziyyətdə. Sənədlər qaydasındadır. Çıxarış mürkətdir, notariat kontorda alıq-satqiə keçəcək. Evin həyətini bax bu, nyan tərəfində belə bir güləşmək üçün yer saxlanılıb, yəni kül də əkilibdir elə göründüyü kimi. Həyətinə daş döşənib. Geniş bir həyəti qalır. 2 maşın rahatlıqla həyətdə yerləşir. Bura isə darvaza yeridir ki, indi darvaza da qoyulaşağıqdır. Quruntuların, yağışların axması üçün burada Traf xətti qoyulu, kanalizasiya sistem mərkəzidir, qaz, su, işıq daimidir. Evin görünüşü ilə və həyəti ilə tanış olduq. Və bir şey də qeyd etdim ki, evin 1-ci və 2-ci mərtəbəsi monolit betonludur. İndi isə evə daxil olaraq evə daxil oluruq da. Geniş bir dəhlizi. 2-ci mərtəbəyə qalxmaq üçün pilləkəni və pilləkən görülükü mərmər yığılıbdır. Döşəməsi də bax belə bir mərmər isiluftur, istilik sistemidir. Yəni birinci mərtəbənin görünən kimi bax bu dəhlizi və hamil otağı, mətbəxi istilik sistemidir. Kombi aparat üçün gəlir, burada hazırdır. Otaqların hər birinə kombi sistem çəkilibdir. Bura giriş qapısıdır. İlk öncə bax belə bir keyfiyyətli qapılar da qoyulub. Təmiz taxta qapılar qoyulubdur. İndi isə salon otağı ilə tanış olaq. Belə bir geniş salon otağı var pəncərəsi dediyiniz kimi divar boyu endi bir pəncərə qoyulubdur. Otaq tam işıqlı bir otaqdır. Tikintidə o qeyd etdim ki, çox keyfiyyətli materiallardan istifadə olunubdur. Döşəməsi laminatdır. Alt isə, yəni betondur. <laughs> Kondisioner üçün işıq xətti çəkilib, hazırdır. İnternet xətti, televizor xətti və gördüyünüz kimi burada hər biri çəkilib, divardaq, boyulubdur, yer artıq Bura zallı tualet. Və tavanı da monolit betondur. Zallı tualet tanış oldu. Və keçək mətbəxə. Sonra isə mətbəxi. Döşəməsi göründüyü kimi metlaq düzülübdür və istilik sistemidir. Burda isə hamam otağı. Döşəməsi burada istilik sistemidir. Oxşarlar alıcı vəsatçılar arasında razlaşma yolu ilə qoyulacaqdır. 1-ci mərtəbə ilə tanış olduq. 1-ci mərtəbədə bir otaq, mətbəxi və hamam otağı yerləşir. İndi isə 2-ci mərtəbəyə qalxaq. 2-ci mərtəbəyə qaldıqda heyvanı bax burada da belə bir geniş yer saxlanılıb. Heyvanı və 3 yataq otağı, hamam otağı yerləşir. İlk öncə heyvanını tanış olaq. Bu qura geniş bir heyvanı var. Beləsinə geniş bir heyvan və ətrafda da göründüyü kimi mərkəzi yol da görsənir. Gəncə şəhəri də görsənir. Ətraf hər bir tərəf yaşayış şey evləridir. Və yataq otaqları ilə tanış olaq. Qura bir yataq otağı. Göründüyü kimi burada da divar boyuq, belə bir geniş pəncərə boyurubdur fərz edəra görsəsə birbaşa eyvana baxır. Bura bir yataq otağı və bura isə ikinci bir yataq otağı. Yəni çəkilişdə göründüyü kimi, təmir, yəni qeyd etdim kimi yeni təmir olunubdur. Ona görə də bəzi əşyalar qalıb də evdə tam ləşdirilməyib. Divar kağızları çox keyfiyyətlidir. Çox keyfiyyətli divar kağızları vurulubdur. Döşəmə ləğnətdir və bir də dediyim kimi, yəni döşəməsi monolit betonludur. Kombi sistem isə hər bir otağa çəkilib. Bura isə 3-cü otaq, 2-ci mərtəbədə, 3-cü bir yataq otağı. Pəncərlərin üstündə hər birinin üstündə kainz alçığı içində yer saxlanılıbdır. Qeyd etdim ki, sənəd qaydasındadır, öz çıxarış mülkiyyətidir. Notarial kontorda alğı satığa keçiləcək. Bura isə hamam otağı, 2-ci mərtəbədə. Döşəməsi, yəni istilik sistemidir. Aksesuarlar qeyd etdim ki, alıcı və satıcı arasında razlaşma yolu ilə düzəldiləcəkdir, qoyulacaqdır. Evlə tanış olduq bu evlə və digər başqa evlərlə tanış olma əlaqə saxlamaq isteyenlər məlumat əldə etmək isteyenlər aşağıda və ekranda göstərilən nömrəyə əlaqə saxlayıb daha dolğun məlumat əldə edə bilərsiniz. Qiymətində endirim olacaqdır, real alıcıya endirim olacaq. Hər kimalar sağlığ xeyrini versin.